Nəyə qədər məlumatınız var, Azərbaycan güləşçiləri hər zaman bizləri öz parlaq qələbələri ilə sevindirib və təbii ki, bunların hamının heç biri sizə sirr deyil. Ümid edirik, hər birimizin arzusudur, sentyabrın 8-də veriləcək qərarı səbirsizliklə gözləyirik. Azərbaycanda, dünyada güləşin olimpiya oyunlarının proqramda saxlanması üçün çox böyük işlər görülür. Və elə bugün təşkil etdiyimiz bu tədbir də bu silsilədən, bu qəbildəndir. Ona görə də bütün dövlətlərdən yanaşı mənə bilirəm ki, Azərbaycan xalqı da bugün bax burada yığışmağı ilə öz etirazını bildirməlidir ki, biz mütləq şəkildə olimpiya oyunlarda iştirak eləməlidir güləş. Beynəlxalq Olimpiya Komitəsinin prezidenti cənab Jan Kova, İcraiyyə Komitəsinin bütün üzvlərinə, Azərbaycan Respublikasının güləş ictimaiyyətinin qüraziyyəti, hörmətli Jack Rock, hörmətli Beynəlxalq Olimpiya Komitəsi, İcraiyyə Komitəsinin üzvləri, biz Azərbaycan Respublikasının güləş ictimaiyyəti son günlər yayılan bir xəbərə görə əksiz narahatlıq hissi keçiririk. Beynəlxalq Olimpiya Komitəsi, İcraiyyə Komitəsinin toplantısında 2020-ci ildə keçiriləcək yay olimpiya oyunlarının proqramında güləş idmanı üçün təqsir olunmaması ilə bağlı tövsiyə xarakterli qərarın qəbul edilməsi yol verilməz olduğunu dərk edirik. Xəzər İsayev, Dünya Avropa Dünya Kubokunun sahibi, Milli Olimpiya Komitəsinin vitse prezidenti, əməkdar idman ustası, əməkdar məşqçisi Azərbaycan. Əgər doğrudan da bu olimpiya oyunlarında güləş idman növləri iştirak etməsə, bəlkə biz gələcəkdə həm olimpiya çempionları, həm dünya Avropa çempionlarımız ümumiyyətlə öz medallarımızdan, tərtiflərimizdən imtina eləmək fikirlərimiz var. Yəni bundan da biz onu bildirmək istəyirik ki, bu idman növü olimpiya oyunlarında olub və bundan sonra da olmağının tərəfdarı.